Amerika Birləşmiş Ştatlarında koronavirustan ölənlərin sayı 5116 nəfərə çatıb. Qalanews.com saytı xəbər verir ki, bu barədə federal və yerli hakimiyyətin məlumatları əsasında statistika hazırlayan John Hopkins Universiteti məlumat yayıb. Bildirilir ki, Amerika Birləşmiş Ştatlarında yolxanların ümumi sayı 215417 nəfərdir. Ölkədə ən çox ölüm faktı 1374 nəfər olmaqla New York şəhərində qeydə alınıb. Son bir gün ərzində Amerika Birləşmiş Ştatlarında koronavirus qurbanlarının sayı 1,2 min nəfərdən çox artıb ki, bu da indiyə ölkə üzrə ən yüksək artımdır.